Ermeni parası olan başka millerden adından vuruşan Ermeni de düştü. Biz bütün kollektivimiz adından, bütün boks iştimaiyatı adından, bütün gənc idmançıların adından təbrik edirik ve alkışlayırıq. Ermeni kadar özü evin gəncə şəhər gənclər ve idman baş idarəsi gəlir. Gəl, gəl, gəl. Buyurun sizə. Əminəm ki, nəhd olacaq məsələdi digərlərinə, həvəs yaradacaq boksuna və digər yani bu cür uğurları şəhərimizdə və ölkəmizdə biz qoruyacağıq. Bir daha təbrik edirəm, sizə uğurlar dilərəm. Çox sağ olun, çox sağ olun. Öz növbəmizdə Nəsrəddinə lap körpə vaxtından zəhmət əziyyət çəkən burada Mahir müəllim var, Hüseynov Mahir müəllim var. O cümlədən Vidadi müəllim var. Təhsil Respublikon Mərkəzinin Gəncə filialının bütün kollektivi, bütün məşqçi müəllimləri, o cümlədən boks məşqçi müəllimləri. Bütün hamınızı təbrik edir və sevincinə qoşulur. Gözünüz aydın olsun, valideyn də burada iştirak edir. Gün o gün olsun, Olimpiya çempionu, dünya çempionu kimi burada qarşılayır. Yarış belə çətin keçdi, 5 döyüş keçdi. Finalda da İqlan idmançısına qayıtdı. Bildiyiniz kimi Hollandiyada keçirilən Avropanın Avropanın birinciliyində bizim məktəbimizin yetirilməsi, Azərbaycan yığma komandasımız olan Nəsrəddin orada birinci yer tutmuşdu. O münasibətdir ki, bugün bura yığıldıq və qarşıladıq. Yenə də təbrik edirik məşqçi müəllimini də.